Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Vətən müharibəsində itkin düşmüş daha bir hərbçinin şəhid olduğu müəyyənləşib. Bir az oxu azı istinadən xəbər verir ki, Neftçala rayonundan olan əsker İmanov Məmmədağı İqab oğlunun nəşi tapılıb. Onun sabah Neftçala şəhər qəbristanlığında dəfn olunacağı gözlənilir. Məşhur aparıcı Cütlük Zaur və Günay şairə Nazilə Səfərinin bağında qonaq olublar. Bir az xəbər verir ki, Zaurla Günay sosial media hesabında bununla bağlı video paylaşıblar. Videoda Nazilənin dəbdəbəli bağı diqqətdən yayınmayıb, onların paylaşımı izləyicilərin marağına səbəb olub.